Ermənistan hələ də öz qanunsuz silahlı birləşmələrini Azərbaycan ərazilərindən tam çıxarmayıb. Eyni şəkildə Ermənistan Azərbaycan və Naxtəvan müxtar respublikası arasında maneəsiz girişi təmin etməyərək nəqliyyat əlaqələrinin bərpasını süni şəkildə gecikdirir. Xarici işlər naziri Ceyhun Bayramov atətin Polşada keçirilən xarici işlər nazirləri şurasının 29-cu iclasında çıxışı zamanı bu barədə deyib. Ermənistanın davam edən minatəroruna da toxunan nazir qeyd edib ki, 2020-ci ilin noyabrında üçtərəfli bəyanatın imzalanması varmasından sonra 268 nəfər minaya düşüb. 35-i mülki şəxs olmaqla 45 nəfər həlak olub. Bildirilib ki, hazırda Azərbaycan ərazilərində yenə də mina basdırılmasına davam edilir və bunun üçün Laçın dəhlizindən istifadə olunur. Ceyhun Bayramov çıxışında onu da diqqətə çatdırıb ki, bəzi üçüncü tərəflərin Ermənistanın revanşist davranışını cəsarətləndirməkdəki rolu da ciddi narahatlıq doğurur. Çünki bu Ermənistanı artan hərbi təxribatlara və müharibəni qızışdıran ritorikaya əl atmağa sövdədir. Hər iki tərəfin nəhayət dayanıqlı sülhə doğru irəliləmək üçün real şansının olduğu bir vaxtda atəhlə daxil olmaqla beynəlxalq ictimaiyyətin Ermənistanı normallaşma prosesini pozmaq cəhdlərindən əl çəkməyə inandırması əhəmiyyətlidir. Ermənistan Azərbaycanın konstruktiv təklifinə cavab verməli, Azərbaycan və digər qonşu dövlətlərlə münasibətlərini normallaşdırmaq üçün yaranmış tarixi fürsəti dəyərləndirməlidir. Bu regionda sülh, təhlükəsizlik və əməkdaşlığa yol açacaq deyə Ceyhun Bayramov bildirib. Səbinə Bayramova AzTV xəbər.